Kürdəmirdə ağır yol nəqliyyat hadisəsi baş verib, 10 nəfər yaralanıb. Onların arasında 2 az yaşlı uşaq da var. Hadisə Bakı-Qazax magistral yolunun rayonun Xırdapay kəndindən keçən hissəsində qeyd alınıb. Belə ki, Mercedes markalı mikroavtobusun sürücüsü, Tərtər rayon sakini, Dadaşov Alqayıt Əvəzoğlu hərəkətdə olarkən idarə etməni itirib. Nəticədə sərnişinlə dolu olan mikroavtobus yol kənarındakı beton lövhəyə çırpılıb. Hadisə zamanı 10 sərnişin müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar 56 yaşlı Tərtər rayon sakini İsmailov Ələkbər Hüseynoğlu, Bərdə rayon sakinləri olan 45 yaşlı Quliyev Fəqan Əlioğlu, 50 yaşlı Məmmədova Mehparə Hüseyin qızı, 6 yaşlı Quliyeva Validə Fəqan qızı, Göyçay rayon sakinləri 69 yaşlı Qəhrəmanov Fikrət Şəmioğlu, 35 yaşlı Müzəffərova Tünzalə Ramiz qızı, Ağdaş rayon sakinləri 33 yaşlı Müzəffərov Samir İldırımoğlu, 6 yaşlı Müzəffərli Xəyyam Samiroğlu, Bakı şəhər sakinləri 32 yaşlı Hacıyeva Sənubər İsa qızı və 2021-ci il təvəllüdlü Hacızadə Fəridə Camal qızıdır. Hadisə zamanı yaralananlar Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb və həkim nəzarətinə götürülüblər. Faktla bağlı araşdırma aparılır.